Bəs Bakının adları çəkilən rayonlarının icra hakimiyyətləri niyə korrupsiya, hüquq pozmaları ilə, vəzifə cinayətləri ilə bağlı əməliyyatlardan kənarda qalır sualını Milli Məclisin deputatı Elşad Musayevə ünvanlayıblar. O da açıqlamasında bildirib ki, rüşvətxorluğa, korrupsiyaya qarşı mübarizə sürətlənməlidir. Stat, mən əvvəlki müsahibələrimdən birində demişdim ki, insanlarımız qara maskallar üçün darıxıblar. Buna görə də hesab edirəm ki, rüşvətxorluğa, korrupsiyaya qarşı mübarizə sürətlənməlidir. Çünki korrupsiya, rüşvət, monopoliya ölkəni içəridən yeyir. Ona görə də qanuna zid işlərlə məşğul olan vəzifə sahiblərinə qanunun sərt üzü göstərilməlidir. Düşünürəm ki, Balakən hadisələri korrupsiyaya qarşı aparılan əməliyyatların növbəti mərhələsidir deyə deputat vurğulayıb. Bu prosesi davam etdirmək lazımdır. Biz ölkədə korrupsiyanın, qanunsuzluğun, hərcimərciliyin qarşısını kəsməsək, iqtisadi və digər sahələrdə irəliləyişə nail ola bilmərik. Bir sıra rayonların icra başçıları özlərini qanundan yuxarıda hesab edirlər, deyir deputat. Heç kimə də hesabat vermirlər. Baxırsan, adama vəzifəyə gələndə elə bir var dövləti yoxdur. Digər ki, vəzifə tutduğu dövrdə nə qədər mal, mülkə sahiblənir. Rayonun özü kasıbdır, amma baxırsan ki, icra başçısının var dövləti aşıb daşır. Yerli icra nümayəndələri var, baxırsan yerlərdə min cür problem var, amma bunların villalarının sayı günbəgün artır. Mən düşünürəm ki, bu proses davam etdirilməlidir. Yəni villaların sayının artmağı prosesi yox, həbs olunmaları nəzərdə tutur əziz tamaşaçılar. Deputatın sözlərinə görə keçirilən əməliyyatların icra başçılarına dərs olmamasının bir səbəbi də, bir sıra səbəbləri var. Məsələn, bunun əsas səbəbi sistemlə bağlıdır deyir. Ölkədə idarəetmə sistemi dəyişməli, hesabatlıq olmalıdır. Yerli idarəetmə orqanları demokratik seçki ilə formalaşmalı, onlarla hesabat verməlidir. Eyni zamanda bunlara nəzarət edən orqanlar özləri yaxşı işlənmir. Misal üçün məhkəmələr icra başçıları təyinatdan sonra illərlə 10-20 il bir yerdə işləyirlər. Bunlara nəzarət də yaxşı deyil. Yenə deyirəm, sistemin özünə el etmək lazımdır ki, hamı bir-birinə nəzarət edə bilsin. Yoxsa yerlərdə icra başçıları, bəziləri, indi belləri var, heç kəsdən qorxub çəkinmədən 100 cür hoqqabazlıq edirlər. Yəqin ki, kiməsə söykənirlər, belə olmur deyə deputat Elşad Musayev danışıb. Və o korrupsiya ilə bağlı əməliyyatlar Bakıdakı icra hakimiyyətlərində də keçirilməlidir fikrini səsləndirib və deyib ki, Bakı şəhərinin özündə də bu əməliyyatları keçirmək lazımdır. Bu əməliyyatlar rayonlarda başlayıb, amma yəqin ki, Bakıya gəlib çatacaq. Bakı şəhərində bir sıra yerlərdə olan vəziyyət açıq-aşkar acınacaqlıdır. Yeri gəlmişkən, küllü miqdarda dövlətin malını, əmlakını mənimsəyən adamlar da həmin vəsaiti büdcəyə qaytarmalıdırlar. Büdcə vəsaitini dağıdanlar, ölkənin iqtisadiyyatına zərbə vuranlar var. Bunlara qarşı sərt tədbirlər görülməlidir ki, iqtisadiyyatımızı inkişaf etdirə bilək, əmək məhsuldarlığımızı artıraq. Büdcənin 41%-ni sosial məsələlərə yönəltmişik. İndi bunun miqdarını artırmaq lazımdır. Bunu edə bilməməyimizin bir çox səbəbi var. O səbəblərdən biri də yerlərdə belə dağıdıcılıq, gəmiricilik işləri ilə məşğul olan adamlardır deyib. Faktiki olaraq bunlar ölkənin inkişafını elə inkişafdan dayandırırlar. Deputat Elşad Musayevdən gələn belə bir açıqlama idi maraqlı. Əziz tamaşaçılar, diqqətinizə çatdırdı.